Salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var, efirdədir. Studiyada Murad İbrahimoğludur. Qadınlara qarşı qeyri-etik təkliflər edən, eləcə də digər cinayətlərdə şübhəli bilinən taksi sürücüləri saxlanılıb. Həmin şəxslər məsuliyyətə cəlb olunublar. Məndən pis görmərsən, əmin bu. Biz aramızda bu yanıcı, bu həmişəlik yanıcı bizim aramızda qalan şey demək. Zaman-zaman xanımlar ictimai ədəb qaydalarını, eləcə də insan hüquqlarını pozan taksi sürücüləri ilə qarşılaşırlar. Bəziləri buna əhəmiyyət vermədiyindən, onun kimi digər taksi sürücüləri də özündə dırnaqarasız cəsarət tapır. Amma belə şəxslərin qanunla cəzalandırılması üçün məsələni ictimailəşdirənlər də olur. Hüquq mühafizə orqanlarına edilən müraciətlər əsasında qadın sərnişinlərə qeyri-etik təkliflər edən taksi sürücüləri saxlanılıb. Paytaxtda polis əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində müxtəlif taksi şirkətlərinin sürücüləri tərəfindən 9 hüquq pozma faktı aşkar olunub. Onlardan biri dələduzluq cinayəti, 8 faktı isə qadın sərnişinlərə qarşı qeyri-etik təkliflərlə bağlı olub. Texniki vasitələrlə aşkarlanan hüquq pozma halları ilə bağlı 8 sürücü inzibati məsuliyyətə, 1 sürücü isə cinayət məsuliyyətinə cəlb edilib. Daxili İşlər Nazirliyindən bildirdilər ki, bu istiqamətdə polis əməkdaşları tərəfindən tədbirlər davam etdirilir. Daxil olan bütün müraciətlərə çevik reaksiya verilir. Bakının mərkəzində bir nəfərin xəsarət alması ilə nəticələnən qəza baş verib. Hadisə Səbad rayonunda qeydə alınıb. Neftçilər prospekti ilə hərəkətdə olan minik avtomobilinin sürücüsü qəfildən əyləcdən istifadə edib. Bu zaman arxadan gələn digər minik maşını dayanan avtomobilə çırpılıb. Hadisə nəticəsində avtomobillərə ciddi ziyan dəyib. Bir nəfər yüngül xəsarət alıb. Əraziyə yol patrul xidmətinin əməkdaşları cəlb olunub. Yolda hərəkətin intensivliyini təmin etmək məqsədi ilə avtomobillər yol kənarına çıxarılır. Hadisə ilə bağlı araşdırma aparılır. Siyəzəndə narkotik vasitələrin qanunsuz dövriyyəsində məşğul olmaqda şübhəli bilinən 3 nəfər saxlanılıb. Belə ki, rayon polis şöbəsinin əməkdaşları tərəfindən əməliyyat zamanı 1 nəfər rayon sakini saxlanılıb. Həmçinin onun yaşadığı evə narkotik almaq məqsədi ilə gələn 2 nəfər iş başında yaxalanılıb. Həmin şəxslərin üzərinə və yaşadığı evlərə baxış zamanı bükümlərdə heroin, metamfetamin, 5 şpriz, 1 ampul aşkar olunub. Faktla bağlı cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə narkotacilikdə şübhəli bilinən şəxs barəsində həbs qəti imkan tədbiri, digər 2 nəfər barəsində isə polisin nəzarəti altına vermə qəti imkan tədbiri seçilib. Ağcabədidə narkotik satmaqda şübhəli bilinən şəxs saxlanılıb. Üzərinə baxış zamanı ondan narkotik vasitə olan marixuana aşkar edilərək götürülüb. Eyni zamanda saxlanılan şəxsin rayon ərazisində yerləşən avtomobil təmir sexlərindən oğurluq etməsi ilə bağlı şübhələr də müəyyən edilib. Belə ki, onun qaynaq aparatı və avtomobil ehtiyat hissələri oğurlamaqla zərər çəkmişlərə 1500 manat ziyan vurduğu məlum olub. Faktla bağlı cinayət işi başlanılıb. Artıq bir neçə aydır ki, Zığ-Hövsan yolu təmir olunub. Amma buna baxmayaraq, yol gecə saatlarında qaranlığa qərq olur. İşıq dirəkləri olsa da, işıq yanmır. Görüntüləri şərhsiz təqdim edirik. Sosial şəbəkələrdə 49 nömrəli məktəb liseyində müəllimin valideynlərdən pul tələb etdiyi barədə məlumat paylaşılıb. Belə ki, liseyin ingilis dili müəllimlərindən biri rəhbərlik etdiyi sinifin valideyn qrupuna səs ataraq pul istəyib. Əməkdaşlarımız həmin məktəbdə olublar, izləyək. Kimin nəyə gücü satırsa məcburiyyət yoxdur.
Amma eləməlisiniz. Özünüz bilirsiniz ki, istədiyiniz zaman dərsdən qaçırsınız, istəyəndə qalırsınız, dərslərin bütün fənləri oxumursunuz. Bunlar hamısı bəs nəzərə almışsınız ki, sizə nə hesabına hörmət olunacaq. Hörmətin pula bağlı olduğunu söyləyən müəllim paytaxtın 49 nömrəli məktəb liseyinin müəllimidir. Yayılan səs yazısının nə dərəcədə doğru olduğunu öyrənmək üçün üst tutduq həmin məktəbə, lakin qapılar üzümüzə bağlıdır. Qapılar bağlanıb, özləri isə içəridə gizləniblər. Yəqin ki, gizlənməyə səbəbləri də var. Üst tutduq məktəbin digər tərəfinə. Qapılar qıfıllanıb. Məktəbin rüşvət qalmaqalını valideynlər və şagirdlərdən maraqlandıq. Nəvəm 6-cı A sinifində oxuyur. Heç pul barəsində heç mən burada söhbət ola bilməz. Hər gün də gəlirəm, gedirəm nəvəmi götürürəm. Heç elə şey nə nəvəm, nə uşaqlardan heç elə şey eşitməmişəm. Bəs ümumiyyətlə bayramlarda pul? Bayramlarda da yoxdur, valla yoxdur. Ümumiyyətlə bu pul yığılma söhbətində sizə eşidirəm, səs yazısında. Yəni ki, mən bizim məktəbə belə şey olmadığını əminəm. Hamı inkar edir, amma qapılar açılmadığı üçün əsəbləşən valideynlər deyəsən faktı bir növ təsdiqlədi. Uşağımız qalıb orada, buranı açan olsun bir ya. İndi qabaqdan 8 mark gəlir, pul deyəsə tez gəlib açarsın, gəl açdə buranı. Bir qədər sonra məktəbin təşkilatçısı qarşımıza çıxaraq açıqlama verdi. Heç bir məlumatımız yoxdur, araşdırma aparılır, ondan sonra hamı üçün bir məlumat veriləcək. Ümumiyyətlə, sizdə məktəbdə nəyəsə görə pul yığılma halı olub? Belə bir şey yoxdur, yəni bu arada əlavədə heç bir söz deyə bilmərik. Yəni tam araşdırma qutarsın, ondan sonra məlumat veriləcək. Bakı şəhəri üzrə təhsil idarəsindən də şifahi olaraq bildirildi ki, sözü gedən məktəb liseydə valideynlərdən vəsait tələb olunmasına dair səs yazısından xəbərdardılar və araşdırma aparılır. Araşdırmanın nəticələrinə müvafiq olaraq görüləcək qanuna uyğun tədbirlər haqqında əlavə məlumat veriləcək. Şagirdlər müəllimin hörmətinin hesabını pulla deyil, təhsildə qazandıqları uğurla verə bilərlər. Eynisini bu müəllimə də arzu edirik. Çünki bütün bağlı qapıların açarı təhsildədir. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bu saatda bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 15 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Murad. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.